Şəxslərimiz 13 il bundan əvvəl sülh vəzi xərçənginə görə sülh vəzinin götürülməsi, yəni mastektomiyaya məhdud olunmuşdur. Amma gördüyünüz kimi mastektomiyada olan zaman toxumanı tam götürmürlər. Müəyyən bir hissəsi qalıb. Eyni zamanda 13 il keçəndən sonra burada göründüyü kimi törəmə var, yəni retsidiv verib həstədə. Retsidiv nədir? İşin təzədən əmələ gəlməsi. 13 il bundan əvvəl günümüzün müayinələri olmadığı üçün, yəni immunokimiya müayinələri və digər müayinələr olmadığı üçün yəqin xəstəyə target, yəni hədəfə doğru müalicə aparılmayıb. O yüzden müəyyən bir zamandan sonra retsidiv verə bilir. Əslində verməməsi deyərdim ki, çox zaman verə də bilir ya. Yəni bu xəstələrə demək istəyirəm ki, nə zaman onkoloji əməliyyat olduz, müalicələr aldısa, o demək deyir ki, hansısa bir müddətdən sonra sizdə əmələ gəlməmə şansı yoxdur. Hər zaman müayinədə qalmalısınız, hər zaman takibdə qalmalısınız ki, əgər əmələ gələrsə, o zaman təzədən nəsə bir şey etmək, yəni həkim tərəfindən nəsə bir müdaxilə etmək olsun. Dediyimiz kimi, xəstəmiz 13 il bundan əvvəl süd vəzi xərçənginə görə cərrahi əməliyyat aparmışdır və müalicələrini almışdır. Biz biopsiya götürdük, bütün müayinələrdən keçirdik və şiş təsdiqləndi, immunokimya müayinə olundu, ümumiyyən A forma kimi dəyərləndirildi. Bundan sonraki dövrdə lazım olan müalicə aparılacaq.